Bu günlər Rusiyanın İrkutsk şəhərində səs-küylü məhkəmə prosesi başlayıb. 2 il əvvəl 76 nəfərin həyatını itirdiyi kütləvi zəhərlənməyə görə tutulanların məhkəməsi başlayıb. İttiham olunan 7 nəfərdən 5-inin ad soyadı azərbaycanlıdır. Bu 7 nəfərdən 6-sı şəhəri tərk etməmək haqqı iltizamı imza ataraq azadlıqda qalsalar da bir nəfər, Rəhman Mehdiyev 2 ildir həbsdədir. O, vanna təmizləmək üçün nəzərdə tutulan Bayarışnik adlı məhlul satan ticarət obyektlərinin sahibidir. 2016-cı ilin dekabrında İrkutsk sakinləri zəhərlənmə əlamətləri ilə xəstəxanalara müraciət etməyə başlamışdılar. Xəstələrin hamısı ucuz araqdan istifadə etmişdilər. Onların içdikləri Bayarışnik məhlulunun tərkibində 70% spirt olub, qiyməti isə 25 rubl, hardasa 40 sent. Şüşənin üstündə xəbərdarlıq da olub, bu məhlulu içmək qadağandı. Lakin xəbərdarlıq heç kimi çəkindirməyib və nəticədə 76 nəfər həyatını itirib. 18 yaşından başlayaraq, elə qızlar var idi ki, gəlib 2-2, 3-3 alırdılar. Deyirdilər ki, vanna üçündür. Ekspertiza müəyyən edib ki, satılmış partiyada etil spirt əvəzinə qadağan olunmuş zəhərli metanol olub. Bu mayənin hətta bir badəsi belə ölümcüldür. Az sonra satıcılar, malı gətirənlər və istehsalçılar saxlandılar. Qısa müddət sonra isə Bayarışniki qablaşdıran sex də aşkarlandı. 76 nəfər bu işdə zərər çəkən kimi tanınıb. Onlardan biri Viktor Birukov oğlunu və gəlinini itirib. Bizi dilənçi adlandırırlar. Bax belə, pulları olmayıb nə tapıbsa onu da içiblər. Hər şeyə görə günahkardılar. Satdıqlarına görə də, qablaşdırdıqlarına görə də, adamları öldürdüklərinə görə də. O zaman İrkutskda baş verən kütləvi zəhərlənmədən sonra bölgədə fövqəladə vəziyyət elan olunub. Hüquq mühafizə orqanları hər gün zəhərli alkoqol tapırdılar. Bu isə o demək idi ki, qurbanların sayı qat-qat çox ola bilər. Bu zəhərlənmə işində ümumilikdə 20-dən çox adamın adı gedir. Məhkəmə qarşısına hətta məmurlar, hüquq mühafizə orqanlarının əməkdaşları da çıxarılıb. İndi İrkutsk dükanlarında Bayarışnik və ya başqa bənzər məhlul tapmaq mümkün deyil. Amma onlara tələbat hələ də var. Satıcılar deyir ki, müştərilər mütəmadi olaraq ucuz içki sorağındadırlar. Son 2 ildə Rusiyada qida üçün nəzərdə tutulmayan spirt tərkibli məhsulların satışına qadağa var idi. Lakin bir neçə gündür ki, bu qanun qüvvədən düşüb. Yeni qanun isə hələ ki yoxdur.